Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə anonslara tanış olaq. Prezident İlham Əliyev Şuşada bir sıra açılışlarda iştirak etdi. Bəşəri mina probleminin təkcə Azərbaycanın deyil, digər ölkələrin də dərd olduğunu və bu problemə səssiz qalmağın daha çox canımızı ağrıdacağını dünya ictimaiyyətinə çatdırmağı özümüzə borç bilirik. Minalarla çirklənən ərazilərin əkin sahələrinə çevrilməsinə dəstək göstəriləcək. Biz Səbirəbətdə yaşayan Mesqeyti əhalinin uşaqlarını tibbin üstünə, başqa insanlara qəbul olunmasına imkanlar yaratdılar. Ulu Öndər Heydər Əliyevlə bağlı xatirələr. Balakənli şagirdlərin yaradıcı layihələri. Olan Lalənin üzərində həyəcanla çalışdığı layihələrdən birisi də məhz Alplogo 2022 layihəsidir ki, o bu layihə üzrə 5-6-cı siniflər arasında Respublika ikinciliyinə layiq görülüb. Və təfəratıyla Prezident İlham Əliyev bugün Azərışıq Açıq Səhmdar Cəmiyyətinin Şuşa Elektrik Şəbəkələrinin İnnovativ Texnologiyalar Mərkəzinin Atatürk küçəsinin lövhəsinin açılışını edib. Prezident İlham Əliyevə Qarabağ və Sadıqcan küçələrində görüləcək işlər barədə məlumat verilib. Dövlətimizin başçısı Qarabağ küçəsində qeyri-yaşayış binasının təməlini qoyub, Molla Pənah Vaqif və Pənahəli Xan küçələrinin kəsişməsində lövhələrin açılışını edib. Prezident İlham Əliyev Cıdır düzündə Mir Möhsün Nəvvab Qarabağının Heydər Əliyev fondu tərəfindən bərpa olunan məzarını ziyarət edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Heydər Əliyev fondu tərəfindən aparılan bərpa işlərindən sonra Mehmandarovların malikanə kompleksinin açılışında iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma xüsusi nümayəndəliyin inzibati binasının qarşısındakı meydanda həyata keçiriləcək işlər barədə məlumat verilib. Bununla bağlı hazırlanan geniş reportaja ATV xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Azərbaycanın Mədəniyyət Paytaxtı Şuşada Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı başlayıb. Şuşa şəhəri 2023-cü ildə həm də Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı tərəfindən Türk Dünyasının Mədəniyyət Paytaxtı elan edilib. Bu dəfəki Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında da Türksoya daxil olan ölkələr, regionun türk dilli ölkələri və xalqlarının yaradıcı kollektivləri iştirak edir. Mayın 9-undan 11-nə dək davam edəcək festivalda Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Qırğızıstan, Macaristan, Moldovanın Qagauziya Muxtar Ərazi Qurumu, Özbəkistan, eləcə də Özbəkistanın Qaraqalpaqistan Muxtar Respublikası, Rusiyanın Altay, Xakasiya, Saxa, Tatarıstan, Tıva Respublikaları, Şimali Kipr Türk Cumhuriyyəti və Türkmenistan təmsil olunur. Sülhün kökləri Beynəlxalq Humanitar Təşkilatı Qarabağda mina təmizləmə əməliyyatlarına kömək üçün Mina Təmizləmə Agentliyi ilə əməkdaşlıq etmək niyyətindədir. Təşkilatın təsisçisi və rəhbəri Heydik Günün Azərbaycanın səfərinin məqsədi də işğaldan azad edilən ərazilərdə mina probleminin miqyası, bu problemin böyük qayıdışa və regionda sabitliyə maneələri dünya ictimaiyyətinə çatdırmaqdır. Minalardan üzümlüklərə deviz altında minalarla çirklənən ərazilərin əkin sahələrinə çevrilməsinə dəstək göstəriləcək. Beynəlxalq Analar günü münasibətilə Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndində müharibənin təsirindən əziyyət çəkən analarla keçirilən görüşdə Heydi Gün hər il dünyada 10 minlərlə insanın mina və müharibənin mənfi təsirinə məruz qaldığını deyib. Bəşəri mina probleminin təkcə Azərbaycanın deyil, digər ölkələrin də dərd olduğunu və bu problemə səssiz qalmağın daha çox canımızı ağrıdacağını dünya ictimaiyyətinə çatdırmağı özümüzə borç bilirik. Biz sülh istəyirik. Biz uşaqlarımızın, oğullarımızın, qızlarımızın və gələcəyimizin sağlam olmasını istəyirik. Sağlam gələcək üçün minasız həyat və sülh. Bizim ali niyyətimiz sülhdür. Ümid edirik ki, dünyanın sülhsevər qadınları səsimizə səs verir. Yeryüzü təhlükəsi sülhün bərqərar olduğu Gülüstana çevriləcək. Digər mövzularımızla davam edirik. 100 illik yubileyi qeyd edilən Ulu Öndər Heydər Əliyev hər bir Azərbaycanlının xatirində dahi dövlət xadimi, müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu kimi qalacaq. Onunla heç olmasa bir dəfə görüşüb söhbət edənlərin yadında isə o həm də böyük insan kimi yaşayır. Ümumili liderlə dəfələrlə görüşən, onunla səfərlərdə olan keçmiş millət vəkili Səmayə Piriyeva xatirələrini əməkdaşımızla bölüşüb.
Heydər Əliyev böyük şəxsiyyət idi, dahi şəxsiyyət idi. O həm müəllim idi, həm mühəndis idi, həm pambıqçı idi, həm böyük insan idi. O belə bir şəxsiyyət idi. Ona qədər ciddi adam idisə, o qədər də onun zarafatı var idi. Səmayə Piriyevanın zəngin tərcümə halı var. Uzun müddət Sabirabad rayon partiya komitəsində müxtəlif vəzifələrdə çalışdığından işi ilə əlaqədar ümumili liderlə dəfələrlə görüşüb. Deyir ki, Heydər Əliyev ilk hakimiyyəti dövründə Sabirabada il ərzində 2-3 səfər edərdi. Səmayə xanım belə səfərlərin birindən Ulu Öndərin zəhmət adamlarına qayğısı ilə bağlı bir epizodu danışır. Gələn kimi keçdi pambıq sahəsinə, görüşərkən biri ilə parmağında nişan üzüyünü gördü. Dedi, evli sən, dedi ki, xeyr, Yoldaş Əliyev, nişanlıyam. Heydər Əliyev Bakıya çatan kimi xarici mebel, xarici qab-qaşıq servizlər, xalça palaz, bir vagon Sabirabada o briqadaya zat vagon göndərdi. Və briqadanın bütün qızlarının ehtiyacı orada ödənildi. Heydər Əliyev zəhmli olduğu qədər də sadə idi. Avtomobildən düşüb hamıyla görüşərdi, hal-əhval tutardı, işlərin necə getdiyi ilə maraqlanardı. Deyir ki, Ulu Öndər ölkəmizi özlərinə yurt seçən Axıska türklərinin də ümid yeri idi. Onların da burada özlərini rahat hiss etmələrinə şərait yaradırdı. Onların uşaqlarını Azərbaycanın ali məktəblərinə müsahibədən kənar qəbul olunması üçün qərar verdi və göstəriş verdi. O müddətdə Sabirabadda yaşayan Mesqedi əhalinin uşaqlarını tibb institutuna, başqa institutlara qəbul olunmasına imkanlar yaratdılar. Həmin uşaqlar bu gün də çalışırlar. Müsahibimiz bildirir ki, Heydər Əliyev onun da işlərini hər zaman yüksək qiymətləndirib. Sonralar Milli Məclisin deputatı kimi də Heydər Əliyevlə görüşüb. Hətta Prezident Heydər Əliyevin xarici səfərlərində də iştirak edib. Norveçin premier ministri qadın idi o vaxt, Brutland familiyalı. Özü idi, bir də tərcüməçisi idi. Məni Brutlana, premier ministrə təqdim eləyəndə dedi, bu mənim bacımdır. Mənim çətin günlərimdə, ağır günlərimdə mənə dayaq olub. Bu sözdən sonra mən heç ayaq üstə də durmağa taqətim yox idi ki, sevincimlə. Səmayə Piriyevanın Ulu Öndər Heydər Əliyevlə bağlı xatirələri çoxdur. Bu xatirələri eləcə də ümumili liderin Azərbaycan xalqı üçün gördüyü əvəzsiz işləri nəvələrinə də böyük fəxrlə danışır. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Günel Habilqızı, ASTV Xəbər. Ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi bütün bölgələrdə qeyd edilir. Konferanslar, idman yarışları, ekoloji aksiyalar keçirilir. Əməkdaşlarımızın hazırladığı reportaja baxaq. Saatlıda Milmuğan Regional Təhsil İdarəsinin təşkil etdiyi xalqa həsr edilən ömür adlı tədbir keçirilib. Ümumili lider Heydər Əliyevin müstəqil, demokratik və hüquqi dövlət quruculuğundakı müstəsna xidmətlərindən danışılıb. Müasir Azərbaycanın Ulu Öndərin şah əsəri olduğu bildirilib. Sonra şagirdlər arasında keçirilən rəsim, inşa yazı müsabiqələrinin və futbol turnirinin eyni zamanda müəllimlər arasında Brain Ring bilik yarışının qalibləri mükafatlandırılıblar. Ümumilli lider Heydər Əliyevin və görkəmli alim oftalmoloq Akademik Zərfə Əliyevanın 100 illik yubileyləri münasibəti ilə Gəncədə ağacəkmə aksiyası keçirilib. Azərbaycan bayrağı küçəsində təşkil edilən aksiya ümumilli liderin təbiətə, yaşıllıqlara qayğı ənənələrini davam etdirmək məqsədi daşıyıb. Yerli iqlim şəraitinə uyğunlaşdırılan 200 sərv ağacı, dekorativ gül və kollar əkilib. Onlara agrotexniki qulluq göstərilib. Yaşıllıq zolağında damcı suvarma sistemi qurulub. Hacıqabulda ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan mini futbol üzrə xatirə turnirinə yekun vurulub. Məktəblilər arasında keçirilən turnirdə 24 komanda yarışıb. Finalda Atbulaq və Nəvahi kənd tam orta məktəblərinin komandaları qarşılaşıb. Yekunda Atbulaq kənd tam orta məktəbinin komandası qalib olub. Qalib və mükafatçılara kubok, diplom və medal verilib. Rövşən Əliyev, ASTV Xəbər.
Ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Heydər Babaya Qarabağdan Məktub adlı esse müsabiqəsi başa çatıb. Müsabiqənin yekun tədbiri Tərtərin işğaldan azad edilən Talış kəndində keçirilib. Müsabiqə Qarabağ Regional Təhsil İdarəsinin əhatə etdiyi rayonların ümum təhsil məktəblərinin arasında keçirilib. Ən yaxşı yazıların müəllifi olan 30-a yaxın məktəbli Talış kəndində təşkil olunan tədbirdə iştirak edib. Qeyd olunub ki, ümumili lider xalqının işıqlı gələcəyini hər şeydən üstün tuturdu. O, təhsilin güclənməsinə hər zaman diqqət göstərirdi. Bildirilib ki, məktəblilər arasında esse müsabiqəsinin təşkili də bu baxımdan təsadüfi olmayıb. Sonda müsabiqənin qaliblərinə fəxri fərman və hədiyyələr təqdim edilib. Xatırladaq ki, müsabiqə Qarabağ İqtisadi rayonunda prezidentin xüsusi nümayəndəliyi, bərpa, tikinti və idarə etmə xidməti Qarabağ Regional Təhsil İdarəsinin təşkilatçılığı ilə keçirilib. Müasir texnika və texnologiya həyatımızın bir hissəsinə çevrilib. İnformasiya-kommunikasiya texnologiyaları ilə tanışlıq isə adətən məktəbdən başlayır. Şagirdlər bilik və bacarıqlarını artırmaqla yanaşı, özləri də yeni ideyalar üzərində düşünə bilir. Elə növbəti sujetimizdə Balakəndən olan yaradıcı şagirdlərin layihələrindən bəhs edəcəyik. Adil əvazimatlardan hazırlanan bu kiçik ixtiraların arxasında böyük zəhmət birgə əmək dayanır. 6-cı sinif şagirdi Lalə Surxayeva da sinif yoldaşları kimi robotların hazırlanmasına xüsusi maraq göstərir. STEM dərslərinə qatılan Lalə qardaşı ilə birgə hazırladıqları layihələrlə müsabiqələrdə uğur qazanıblar. Hazırda üzərində işlədiyi layihə isə işğaldan azad edilən ərazilərimizlə bağlıdır. Çox maraqlı olur mənim üçün istəyim və buna əlavə olaraq da ki, indiki adam müsabiqəsində də iştirak edirəm və biz Kəlbəcər rayonunda eləcə də ağıllı kənd yaradırıq. Burada əsas məqsədimiz isə Kəlbəcərin bizə bəxş etdiyi isti sunu dünyaya tanıtmaq olacaqdır. 6-cı sinif şagirdi olan Lalənin üzərində həyəcanla çalışdığı layihələrdən birisi də məhz Alplogo 2022 layihəsidir ki, o bu layihə üzrə 5-6-cı siniflər arasında Respublika ikinciliyinə layiq görülüb. Lalə Surxayeva kimi şagirdlərin müasir texnoloji biliklərə yiyələnmələrinə və öz bacarıqlarını təkmilləşdirməyə STEM sinifləri imkan yaradıb. Balakən şəhəri Amin Novruzov adına humanitar və texniki təmayüllü liseyin şagirdləri də bu imkandan yararlanıb texnoloji layihələr üzərində işləyirlər. Onlardan biri də SAF STEM 2022 layihəsinin ikincisi olan Həmzətdir. Orada yarışmanın şərtlərində qeyd etmişdilər ki, mancanaq vasitəsilə topları qutulara ataq və mən bu layihə ilə topları qutuya attım. Bunun işləməsi isə belədir. Burada məktəb proqramında keçirən mikrovitdən istifadə olunub. Mikrovitdən A düyməsini bastıqda mancanaq işə düşür və içərisinə qoyulan topu atır. Elm və texnoloji bilikləri artıraraq və təhsil robotlarından istifadə edərək şagirdlərin orijinal düşüncə və yaradıcılıqlarını artırmaq məqsədi ilə beynəlxalq yarışlarda iştirak etmə şansı əldə edilir. STEM dərsləri məktəbimizdə artıq 3-cü ildir ki, tədris olunur. Bu dərslərin köməyi ilə şagirdlərimiz artıq beynəlxalq olimpiyadalara, müsabiqələrə qatılırlar və məktəbimizin artıq uğurları var. Müxtəlif medallar və hədiyyələrlə təltif olunublar. Məktəb şagirdlərinin maraqlı layihələrindən biri də məişət işlərində istifadə olunacaq kiçik həcimli robotun hazırlanmasıdır. Proqram təminatını Arduino vasitəsilə hazırlanmışıq. Robotun əsas məqsədi evdə kömək etməkdir. Gələcəkdə analitik düşüncə və innovativlik, emosional intellekt kimi yeni bacarıqlar çox lazım olacaq. Ona görə də şagirdlər yeni ixtiralar etmək üçün hazır olmalıdırlar. Biz də şagirdlərə dərslərində müvəffəqiyyət və yeni ixtiralar arzulayırıq. Nigar Davudova, Vüqar Mirzəyev, Nigar Etibar, ASTV Xəbər. Abşeron tarixi abidələrlə zəngindir. Bu abidələrin əksəriyyəti dövlət qeydiyyatına alınıb və qorunur. Əlbəttə, keçmişimizin yadigarı olan tikillərin bir çoxunun təmir bərpaya ehtiyacı var. Daha bir təəssüf edici məqam abidələrə həm də yerli sakinlərin biganə yanaşmasıdır. Bəzi hallarda onların səhlənkarlığı nəticəsində tarixi tikililər yox olmaqla üz-üzə qalır. Belə abidələrdən biri də Abşeronun Fatmayı kəndindədir. Fatmayı kəndi tarixi abidələrlə zəngin bir məkanda. Hazırda kəndin olduğumuz Cəlil Cavadov küçəsində belə bir sıra tarixi abidələr yerləşir. Qarşı tərəfdə Salam məscidini qeyd edə bilərik. Arxa tərəfimizdə Əlbati məscidi, onun yanında qədim su quyusu var və bir az da ötədə qədim karvansara var, hansı ki vaxtında işıqlandırmışdı.
Və hazırda biz dayandığımız məkan kəndin qədim qəbirstanlığının yaxınlığındadır. Hansı ki kəndin qəbirstanlığında da görürsüz qədim türbəsi var. Və ən vacib qeyd edəcəyimiz bir məsələ isə kəndin qədim hamamıdır. Hansı ki 1973-cü ilə qədər bu hamam fəaliyyətdə olub və hal-hazırda tarixi abidə statusu var və hal-hazırda biz buna baxış keçiririk və görürük ki bu hamamın təmir və bərpaya ehtiyacı vardır. Əslində bizi bura gətirən kənd sakinlərinin çağırışı idi. Onları narahat edən isə tarixi hamamın arxa hissəsində bəzi sakinlərin məişət tullantılarını yandırmasıdır. Bərbat bir vəziyyətdədir da, o hamam deyir ki, o şey tullantı yaşadır demək olar ki. Niyə elə deyirsən, qardır? Çeyləmirlər, təmirləmirlər, baxmırlar, onu görür ki, bərbat vəziyyətə düşübdür. Gördüyünüz giriş hissəsi məhz bu hissədir. Hansı ki köhnəni xatırlayası olsaq, içəri daxil olduqdan sonra bir neçə metr aşağı düşməliydin hamama girmək üçün və hal-hazırda görürsünüz bura hörülü vəziyyətdədir. Niyə? Məhz onun üçün bunu hörüblər ki, bu hissə xarabalığa çevrilməsin. Bəli, tarixi tikilinin mövcud durumu heç dövrəyə açan deyil. Bir zamanlar hər kəsin təmizliyə çıxdığı məkanın indi özünün təmizliyə ehtiyacı var. Bu hissə qazanxanadır. Burada elə bir alt hissəsi vardı. Elə qəşəng qurmuşdular bunu ki, neft, qara neft damcı damcı ora düşə-düşə yandırırdılar. Bax oradan turbadan tüstüsü çıxırdı. Dedi turbasını göstər. Bax oradan tüstüsü çıxırdı. Amma istilik sistemi gedirdi içəri. İçəridə bir dənə bir xəzinə deyilən bu kəntin dilində xəzinə deyirlər ora. Yəni o turba gedir onun altından çıxır. O xəzinənin. O xəzinədə suyu qızdırırdı. Məsələyə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən də münasibət bildiriblər. Qeyd olunub ki, hazırda qurumun əməkdaşları ölkə ərazisində yerləşən tarixi mədəniyyət abidələrinin monitorinqini aparırlar. Nəticə əsasında abidələrin qorunması, bərpa və restavrasiyası ilə bağlı istiqamətlər müəyyənləşdiriləcək. Qeyd edək ki, Abşeron ərazisində Nazirlər Kabinetinin qərarı ilə tarixi tikili statusu alan 45 abidə var. Bunlardan bir çoxunun təmir bərpaya ehtiyacı var. Qeysər İman, Röya Qarabağlı, AzTV Xəbər. İndi isə sabahın hava proqnozu ilə tanış olaq. Sabah bəzi rayonlarda hava əsasən yağmursuz keçəcək. Lakin sinoptiklər xəbər verir ki, gündüz bəzi dağlıq və dağətəyi rayonlarda havanın arabir yağıntılı olacağı, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 23-28 dərəcə isti, dağlıq ərazilərdə gecə 3-8, gündüz isə 10-15 dərəcə isti olacaq. Son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.